ATV-də bizimlə sən verilişində balaca Amir üçün yardım kampaniyası davam edir. Artıq 3 milyon 300 min manat vəsait yığılıb. Bu bir daha Azərbaycan xalqının birliyini və mərhəmətini nümayiş etdirir. Amirin əziyyət çəkdiyi spinal muskulyar atrofiya xəstəliyi çox ağır xəstəlikdir. Heç bir tibbi müdaxilə olmasa, zaman keçdikcə insan bədənindəki bütün əzəllər zəifləyir və ölümlə nəticələnir. Təəssüf ki, bir yaşlı Amir Tağıyev anadan gəlmə çox nadir görünən bu xəstəlikdən əziyyət çəkir. Bir neçə il əvvəl müalicəsi olmasa da günü gündən inkişaf edən tibb elmi bir dərmanla bu xəstəliyə çarə tapıb. Ancaq dərman çox bahadır. Qiyməti 3 milyon 740 min manatdır. Bu səbəbdən bizim ləsən verilişində Amir üçün yardım kampaniyası keçirilir. Bugün də xeyli insan ATV-yə gələrək balaca Amirə öz dəstəyini nümayiş etdirib. O deməkdir ki, bizim artıq çox qısa bir məsafəmiz qalıb ki, finişə çataq, o marafonumuzun sonuna gələk çataq, təxminən 440 min manatımız qalıbdır. İnşallah, mən bir daha söyləmək istəyirəm ki, bugün burada bu rəqəmləri, bu kağızları, rəqəmləri, mən hər şeyi bir kənara qoyuram. Bu xalqın birliyidir. Bu rəqəm deyil təkcə. Bu, Azərbaycan xalqının mərhəmətidir, birliyidir, həmrəyliyidir. Bu, Azərbaycan xalqının lazım olduğu anda, lazım olduğu yerdə olması deməkdir.